Bildikdə ki, bu rəsmi bir tədbirdir və heç şübhəm yox idi ki, mən o siyahıya düşə bilmərəm və nə arzulayaram, nə də məni arzulayarlar orada. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamo Emindir. Qonağım isə yazıcı, publisist Mehriban Vəzirdir. Mehriban xanımla bir sıra ictimai siyasi xadimin, şair və yazıcının Şuşaya səfərini, onun isə adının siyahıda olmasına baxmayaraq sonradan çıxarılmasına aydınlıq gətirməyə çalışacaq. Mehriban xanım, xoş gördük sizi. Xoş gördük. Mehriban xanım, məlum olduğu kimi avqustun 30-unda Şuşada Molla Pənah Vaqifin xatirəsində həsr olunmuş Vaqif Poeziya günlərinin açılışı oldu. Prezident İlham Əliyev, birinci vice prezident Mehriban xanım Əliyevanın iştirak etdiyi tədbirdə Azərbaycanın tanınmış simaları, diaspora nümayəndələri, QHT təmsilçiləri, bir sıra yazıcı və şairlər təmsil olunurdu. Ancaq sizin də adınız Facebook paylaşımında yazdığınıza görə siyahıda olub, sonradan siyahıdan çıxarılıb. Sizcə adınızın sonradan siyahıdan çıxarılması nə ilə əlaqədardır? Ümumiyyətlə, siz orada kimə manisilik edəcəkdiniz ki, sizi siyahıdan çıxartdılar? Bilirsiniz, Şuşa bizim üçün bir şəhər, bir torpaq, bir yurt yeri anlamı deyil. Şuşa bizim milli mənəviyyatımızdır, milli əxlaqımızdır. Və biz o Azərbaycan xalqı bütünlükdə istər ölkə içində yaşayan, istər ölkə dışında yaşayan dünyaya səfərlənmiş bütün Azərbaycanlılar həmin günü sevinç gözyaşları ilə qarşıladılar. Yəni, çox mutluyduq, çox xoşbəxt idik və Şuşaya getməyi arzuluyduq. Mən özüm də planlarım var. Düşünürəm ki, hər şey qaydasına düşərsə, köçüb Şuşada yaşayacağım. Çünki o torpaq hamımızındır, bütün Azərbaycan türklərinindir, bütün Azərbaycanlılarındır, millətindən asılı olmayaraq. Mənim və mənim kimilər üçün isə iki qat dəyərlidir və iki qat bizimdir. Çünki mənim dədə-babam Şuşa qalasının Şuşa tikilməsində, qala həddinə çatılmasında, bir paytaxt olmasında, bugünkü mədəniyyət mərkəzi olmasında böyük xidmətləri olub, böyük dövlət adamları olublar. İbrahim xanın vəziri olub. Mənim ulu babam, soyadımız da onun rütbəsindən gəlir. Və bu vətən üçün, bu dövlət üçün şəhid olublar, qazi olublar, xidmət ediblər və bizim üçün gerçəkdən Şuşa sadəcə yurt yeri deyil. Bir kimlikdir, bir tarixdir, bir şərəf məqamıdır. Ona görə hər kəsin Şuşaya getmək istəyi var və mənim də hamıdan əvvəl, yəni təkcə getmək, gəlmək yox, hətta mən köçüb orada yaşamaq istəyim var. Amma durum biraz fərqlidir, bizim gözlədiyimiz kimi deyil. Olsa aylar keçir, bugün sabah il olacaq və köç yoxdur, biz köç gözləyirik. Kütləvi şəkildə Şuşalıların Şuşaya qayıtmasını gözləyirik. Hələ ki, dövlət bu proqrama yerinə yetirmir, hələ ki, müəyyən səbəblər ucbatından biz bu səbəblərin də tam mənasını anlamırıq. Əlbəttə, orada böyük təhlük olduğu da bəllidir. Vəziyyətin siyasi tərəfi də, işin siyasi tərəfi də biraz açıq deyil, müəmmalıdır. Amma hər halda mən bu son aylar Bakıdayım və eşitdim, belə bir təklif aldım, çox sevindim. İnanmadım əslində, qulaqlarıma da inanmadım, gözlərimə də inanmadım, amma bu təklifi aldım. Yəni, sözün düzü orada rəsmi bir tədbirin olmasını düşünmürdüm. Düşünmürdüm ki, orada rəsmi tədbir olacaq və dövlət yetkililəri o tədbirdə iştirak edəcək. Fikirləşirdim ki, bir poeziya, Vaqif poeziya günləri, məsələn, Azərbaycanda çox keçirir, Sabir poeziya günləri, və s. və rəsmilər deyil, sadəcə yazıcılar birliyinin rəhbərliyinə, yazıcılar birliyinin rəsmiləri səviyyəsində keçirilməyi düşünürdüm. Çünki dövlət səviyyəsində keçiriləcəyini bilsəydim, mən heç özüm o çevrədə olmaq istəməzdim. Niyə olmaq istəməzdim? Çünki çox rəsm olur. Çox rəsm olur və mən Şuşaya elə getmək istəmirəm. Belə
çerçeveyə çıxalım. Sərbəst olmaq istəyirsiniz. Bəli, yani. Bəli, bəli, istədiyim yerlərə yurdu. Şuşa alınmamışdan əvvəl mənim ulularımın, Nəcəf bəy Vəzirovun, Yusuf Vəzir Çəmənzəminlinin orada evləri olub, ev muzeyləri olub. Bizim Vəzirovların ev muzeyi olub. Atamın ana tərəfinin ağa evlərin evləri olub. Mən düzdə o evlərin üstündə heç bir lövhə olmayıb Sovet dövründə. Amma hər halda biz eşitmişik, bilmişik ki, filan yer, filan kinoteatr, filan illərə qədər fəaliyyət göstərmiş kinoteatr, tutaq ki, Səməd bəy ağa evin idi, filan nə bilim, mənim dədələrimdən biri. Yəni, biz bunları bilirik və biz Şuşanın o xəritəsini bilirik və o şəkildə gəzməyi arzulayardım. Amma ona da dövlət izin verməzsə, bunu da normal qarşılayaram, bəlkə indi mina məsələsi var, problemlər var. Yəni, işin bu tərəfini bilmirdim və eyni zamanda bildikdə ki, bu rəsmi bir tədbirdir və heç şübhəm yox idi ki, mən o siyahıya düşə bilmərəm və nə arzulayaram, nə də mənə arzulayarlar orada. Yəni, bu gerçəkliyi mən bilirəm. Niyə arzulamazlar, Mehriban xanım? Sizlə hər hansı bir problem mi var hakimiyyət yetkililər arasında? Mənim bir problemim yoxdur. Amma mənim bildiyim bir gerçək var ki, adətən mən belə şeylərə, belə yerlərə dəvət olunmuram. Və halbuki artıq 20 ildən çox bir müddətdir ki, Qarabağın tarixi ilə necə deyirlər uğraşıram. Qarabağın görkəmli xanımları ilə məhz Şuşa qalasında, məhz Qarabağın dövlət kimi möhkəmlənməsində xidməti olan xanımların, ondan sonra millətin mənəviyyatının, mədəniyyətinin yüksəlməsində xidməti olan xanımların həyatını yazıram. Onlardan biri Ağa Bəyəm Ağadır, onlardan biri Gövhər Ağadır, İbrahim xanım qızları. Ondan sonra Həmidə xanım Cəvanşirdir və Əhməd bəy Cəvanşir, onun haqqında da romanım var. Yəni, bütün yaradıcılığım Qarabağa həsr olunub, Qarabağın tarixinə, kimliyinə və gizlədilmiş tarixinə, gizlədilmiş kimliyinə Sovet dövründə heç öyrənilməmiş, heç araşdırılmamış. Yəni, oxucuya yeni bir söz demək, Azərbaycan qadınına yeni bir söz demək ki, sənin böyük anaların kimdir? Onlar necə yaşayıblar, necə ictimai xidmətlər göstəriblər, vətən üçün nələr eləyiblər, Xurşudbanın, Atalanın fəaliyyətinə. Yəni, bu insanlar, bu qadınlar təkcə öz övladlarının anası olmuyor. Bu qadınlar millətin anası olub. Bu qadınlar millətin təhsil alması üçün, məsələn, bir ananın övladının təhsilinə can yandırması, ömür verməsi fövqəladə bir fədakarlıqdır. Və biz bu anaları həmişə alqışlayırıq ki, bax, övladını necə oxutdu, nə zülümlərlə, nə əməklə, zəhmətlə. Amma siz indi təsəvvür edin ki, bir qadın millətin təhsil almasına çalışır. Yaşadığı köydə olan kəndlilərin övladlarının təhsil almasına çalışır. Amma bu qadınların kimlikləri ortada yoxdur. Sovet dövrü olan hamısının üstündən xəç çəkib. Biz bu kimlikləri, dediyim kimi, 20-25 ildə bu işlə, bu tarixlə uğraşıram ki, Azərbaycan qadını, eləcə də Azərbaycan insanı kimliyini bilsin, böyüyünü tanısın, sələflərini tanısın, o sələflərin onların yolunda nə işlər gördüyünü bilsin. Mənim əməyim, düşünürəm ki, sayın oxucum tərəfindən qiymətləndirilir. Bunu düşünürəm, görürəm, bunu hiss edirəm, hər an saygıda heç qüsuru görmürəm. Amma bir başqa tərəfdən qiymətləndirilmir, rəsmi tərəfdən qiymətləndirilmir, dəyər vermirsə, bu mənim heç, yəni o qədər də bu məni narahat eləmir. Yəni, belə şeylər olur. Mehriban xanım, biləndə ki, artıq adınız siyahdan çıxarılıb, hansı hisslər keçirdiniz və o hissləri necə dəf etdiniz? Mən zatən hazır idim ona. Zatən ətrafımda olanlara da, doğmalarıma da demişdim ki, heç inana bilmirəm, bu mümkün deyil. Birinci mümkün deyil məsələsi oydu, duyğulardan söhbət düşübsə, acaba mənim ayağımı qalaya dəyərmi, mən Şuşanı görərəmmi? Yəni, bunu bütün Şuşalılar bugün düşünür. Bilirsiniz ki, Şuşalılar evlərinə, eşiklərinə həsrətdirlər, səpələniblər dünyanın hər yerinə. Mən
dostlarım, qohumlarım, nə bilim, Avropada, Ankara'da falan da hamısı həsrətlə o günü, köç gününü gözləyirlər. Belə bir şey olar mı? Məsələn, bu duyğularımı yəqin ki, oxuyuram bəzən bizim dostlar. Biri Ağdama gedir, biri Laçına gedir, biri Kəlbəcərə gedir. Hansı belə fövqəladə duyğular yaşayırlar. Onlar bilər bu nə deməkdir və bu gözlənti nə deməkdir. Birinci ona ki, yəni belə bir şey olar mı? Olar mı? Görün, neçə illərdir biz bu günün həsrətində idik. Bəzən inanmırdıq, çox vaxt inanmırdıq, çoxu inanmırdı. Məsələn, mənim ətrafımda olan insanlar, yəqin siz də belələrinə rast gəlirsiniz, deyir, getdi, qutardı. Amma elə deyildi. Mən həmişə deyirdim, belə bir şey ola bilməz. O qədər imperiyalar gəlib, bu torpaqları zəbt edib, hansısa torpaqları əlimizdən alıb, sonra o imperiyalar cəhənnəm olub gedib, darmadağın olublar və sonradan o torpaqlar sahibinə qayıdıb. O qədər belə Qarabağ əhvalatları baş verib ki, bu bizim bu torpaqlarda. Və bu yenə də təkrar olunacaq. O güclü, o yırtıcı imperiyalar çəkiləndən sonra hər şey öz yerini tutacaq. O duyğuların ikinci aşaması o idi ki, əgər seçimi rəsmi institutlar həyata keçirirsə, təbii ki, mən orada yoxum. Onu da düşünürdüm. Və sonra da bunu biləndə normal gəldi mənə, normal. Siz üzr istəyirəm, demirsiniz, sizə niyə problem yaradırlar, niyə o izni vermək istəmirlər? Yəni, elə bir ciddi problem var mı axı? Məncə elə bir şey görmürəm. Baxın, siz bilirsiniz niyə bu cür bu sualı verirsiniz. Ona görə ki, siz bizim biografiyamızı bilmirsiniz. Məsələn, jurnalistlərin çoxu belə təəccüblənir. Niyə belə oldu, elə oldu? Çünki bilmirlər. Gerçəkdən Milli Azadlıq Hərəkatında iştirak etmiş insanların biografiyasını, onların keçdiyi yolu, onların müxaliflik dərəcələrini, onların həyatlarını, çəkdikləri həyatda müsibətləri, keçdikləri yaradıcı yolu, yaradıcı və insan həyata tale yolunu bilmirlər. Ona görə də mən sizin bu sualınızı normal qarşılayıram. Amma özür istəyirəm, müxalifətdən kifayət qədər adam Ağdama ya Şuşaya səfər edir, o qədər insanları izin verirlər ki. Bəli, məhz bu sual, bu verdiyiniz sualın da kökündə mən heç özümü müxalifət də saymıram. Mən bir yaradıcı adamam, heç bir partiyanın üzvü deyiləm və demək olar ki, üzv olmamışam. İctimai proseslərdə, ictimai siyasi proseslərdə iştirak eləmişəm, əlbəttə yaxınlıq. Amma məsələ ondadır ki, başqa cür baxılır məsələyə və mən bugün o bilinməyən şeyləri danışmaq, o barədə danışmaq fikrində deyiləm. Və gerçəkdən də bilmədiyimizdən bu kimi suallar çox da olacaq. Doğru. Olmaqdadır, mən rast gəlirəm. Bizə də iş olardı ki, hər şey aydın olsun. Hər şey aydın olmaq, yəni bizim biz ekran qarşısında öz işlərimizdən danışmaq zorunda deyilik. bu bizim görəvimiz deyil. Mehriban xanım, Facebookda yazdığınız statusda qeyd edirsiniz ki, Şuşa yolunda qazi şəhid olanların dövlətinə, mənəviyyətinə, mədəniyyətinə, sənətinə, ömür verənlərin törmələrinə aid deyil. Bəs sizcə Şuşa kimə aiddir? Bu günlərdə səfər edənlərə aiddir? Yoxsa necə? Ümumiyyətlə, ora gedənlərin içərisində ora getməyi haqq etməyənlər çox idimi? Ora gedənlərin hər birinin Şuşaya getməyə haqqı var. Hər birinin. Şuşa hər birimizindir. Şuşa özəlləşdirilməməlidir. Şuşa kimsənin dədəsinin malı deyil. Şuşa Azərbaycanın Qarabağ Azərbaycandır, Azərbaycanın parçasıdır və o hamınındır. Azərbaycan türkünün elə beləcə də Azərbaycan ərazisində yaşayan bütün milli azlığından, çoxluğundan asılı olmayaraq hər kəsindir. Onlar haqq eləyirlər. Biz deyək ki, qat haqq eləyirik. Dediyim ki, mənim dədəm, ulu dədəm şəhidimizdir və bir deyil şəhidimiz, qazimiz, yazıçımız, dramaturgumuz, jurnalistimiz sayı hesabı yoxdur. Bu nəsil daima töhfə verib, daima ömür verib, daima can verib bu torpağa, bu mədəniyyətə, bu dövlətin quruculuğuna
inkişafına, möhkəmlənməsinə, eləcə də mənəviyyatının və mədəniyyətinin möhkəmlənməsinə. Hər kəsin haqqı var ora getməyə. Bizim də haqqımız düşünürəm ki, iki qatdır, amma biz gedəcəyik. Amma bugünkü gün sizə bugünkü iqtidar dəyər verib izin vermir Şuşaya getməyə. Olsun bu bizi çox, məni, şəxsən məni çox, mən bunu normal sayıram, normal. Əgər mən o qrupda olsaydım, birinci bəlkə də bilsəydim ki, demirəm, indi əmin deyiləm, bilsəydim şeyi, təşkilat dərəcəsini bilsəydim, imtina edərdim. O sözü onu da düşünürəm, amma ona əmin deyiləm, çünki Şuşa istəyi, Şuşanı görmək istəyi bəlkə də qalib gələrdi. Yəni, olmayan işi hələ bilmirəm nə qərar verərdim. İkincisi də ki, yəni, bu cür oldu və bunu da çox normal sayıram. Çox normal sayıram. Zaten yəqin ki, dırnaq arası normal sayırsınız. Dırnaq arası deyil. Gerçəkdən normal sayıram. Bugünkü durum üçün, bugünkü siyasi ictimai atmosfer üçün, bugünkü hal üçün normaldır bu. Başqa cür olsaydı normal olardı və başqa cür mən o qrupun içində olsaydım, əlbəttə yazıçılar birliyinə dərin təşəkkür edirəm ki, mənim də adım o siyahı salmışlar. O qrupun içində olsaydım, elə bilərdim ki, bir şeylər dəyişib. Zənn edərdim ki, artıq biz başqa bir yola çıxmışıq, daha mədəni, daha yetkin bir yolla yürüməkdəyik. Amma gözlədiyim kimi dəyişməyib və hələ dəyişməyib. Bunu xüsusi vurğulamaq istəyirəm ki, dəyişəcək, belə qalmaz. Yəni, ümid edirsiniz buna? Əminəm. Əminəm. Hələ Qarabağla bağlı... Sizcə hakimiyyət mi dəyişəcək? Dəyişən nə olacaq? Birincisi, hakimiyyətlər hər zaman dəyişir. Hakimiyyət əbədi deyil ki, əbəd olan torpaqdır. Əbəd olan vətəndir. Hakimiyyətlər zaten günün birində dəyişəcək. Mənim gözümün qarşısında, mənim yaşımda necə hakimiyyət dəyişib? Sovetlərdən tutmuş, qərbdən tutmuş, şimalından, cənubundan, ölkəmin içindən hər yerdə hakimiyyət dəyişir. Hakimiyyət dəyişməklə mədəniyyət də dəyişir, siyasət də dəyişir. Əlbəttə, bəzən pis tərəfə dəyişir, çox təəssüf ki. Amma ümid edirik ki, yaxşı tərəf. Azərbaycan bir başqa ölkədir, bir başqa dövlətdir və bir başqa əhalidir. Bir başqa türkdür, türklüyün içində də bir başqa türkdür. Bunun yaradıcı gücü, dövlət quruculuğu gücü çox yetkindir. Məsələn, Cumhuriyyət tarixini bilən, Azərbaycanın işğal tarixini bilən, ikinci Cumhuriyyətin bərpasını bilən, o siyasi durumu bilən bütün ekspertlər heyrət edir bu millətin gücünə. Necə ki, bizim insanımız Şuşada, o Şuşa qalasını, o dümdüz divarı dırmaşaraq, dişi dırnağı ilə aldı və bütün dünyaya nümunə göstərdi. Bu 100, 200, 500 min əsgərin hünəri deyildi. Bu millətin hünəri və ruhu idi. O millətdən güc alırdı. Ona görə mən bugün də əlin ayağına 9 buxov vurulmuş bir millət hesab edirəm öz millətimi. Amma bütün bunların içərisində biz dünyaya bir dərs keçdik. Biz dünyaya vətəni necə işğaldan azad edirlər. Gözlədik. Onu, o nümunəni göstərdik və o nümunəni də dünya sağ olsun anladı, qandı və dərsliklərə saldı. Mehriban xanım, göründüyü kimi Şuşaya yaxud işğaldan azad olunmuş digər rayonlara, bölgələrə səfər zamanı insanlara fərq qoyulur. Sizcə insanları hansı xarakterinə görə yaxud hansı kriteriyalara cavab verdiyinə görə fərq qoyurlar? Bilirsiniz, təkcə Şuşa, Qarabağ, işğaldan azad olunmuş torpaqlara səfər məsələsində deyil axı. Ümumiyyətlə, bütün işlərdə bir ayrı seçkilik var. Bir fərqləndirmə var, bizimkilər və bizdən olmayanlar. Bu, bütün iqtidarların bəlasıdır. Bütün iqtidarların, təkcə bizim ölkədə bu deyil. Bu, bütün, məndənsənsə, mənə ləbb edirsənsə, mənim yanımda, sağımda dur, solumda dur. Yox, məni tənqid edirsənsə, mənə yaxın gəlmə. Bu, insan psixologiyasıdır. Baxın, sizi yaxud məni tənqid edən, sevməyən adamlar da bizim çox yaxın ətrafımızda olmur axı.
Bu insan psixologiyasını sadəcə bizim kimi ölkələrdə bu insan psixologiyası hakimiyyətə daha çox daşınır. Amma inkişaf eləmiş, daha çox inkişaf eləmiş ölkələrdə orada da daşınır. İnsan hər yerdə insan, amma bizdəki kimi olmur. Orada biraz qanunlar tənzimləyir vəziyyəti. Yəni, ayrı seçkilik deyilən şey var və həmişə olacaq. Adətən Qarabağ bölgəsində səfər edən insanları bəzən sosial şəbəkədə bəzilərini, hamısını demirəm, çox kəskin tənqid edirlər ki, bu adamlar ora getməyə layiq deyil, yaltaqdır, hakimiyyətin sözündən oturubdur. O baxımdan onu soruşdum ki, hansı kriteriyalara cavab verən insanları məhz ora təklif edirlər, izin verirlər getməyə? Mən ora gedən adamlar haqqında o sözləri deyə bilmərəm. Hamısı haqqında deməzdim. Hamısı haqqında deyə bilmərəm. Amma məsələ ondadır ki, insanlar qıcıqlanır. Məsələn, Şuşada evi olan adam gedib öz evində otura bilmir. Oranı yol açıqdır, Şuşa yaşanmalı bir yerdir. Yaşanıb, yəni, minalanmayıb filan düzdür. Əhalinin köçü məsələsi çox ağır prosesdir. İş yerləri olmalıdır, müəyyən təminatlar olmalıdır, müəyyən gerçəkdən ağır bir məsələdir. Amma yenə insanlar artıq bir ilə yaxındır. Ayın sonunda, sonunda deməyək, hələ bir neçə aydan da sonra bu işin bitdiyi, bu işin qələbə ilə, bu 44 günlük savaşın qələbə ilə bitdiyi gün yaxınlaşır. İnsanlar gedə bilmir, getmir. Afar olmur, bir turist məkanına çevrilib, hansısa tədbirlərdə gedilir. Yəni, bunu normal qəbul edə bilmir insanlar və haqlıdırlar. Kütləvi köç yoxdur, köç yoxdur. Yoxdur, olmamasının səbəbləri də var, anlayırıq. Amma o səbəblər artıq yavaş-yavaş aradan qaldırılmalıdır. O yolda ciddi adımlar, yəni toplumun anlayacağı, bilirsiniz, bir var ki, səbəblər göstərilir və o səbəblər toplum inanmır, birinə ciddi baxmır, birinə belə baxır öz uzunlarını. Bir də var toplumu inandıracaq, yəni hakimiyyət xalqla səmim olursa toplum inanır, mütləq inanır. Mehriban xanım, bəzən sosial şəbəkədə yazırlar ki, Şuşa oliqarxların məkanına çevriləcək, orada oliqarxlar özləri üçün obyektdə villalar tikəcəklər, ümumiyyətlə Şuşaların orada daha az da məskunlaşmasına imkan yaradılacaq. Bununla bağlı nə düşünürsünüz, fikirləriniz nədən ibarətdir? Bunun belə olarsa, əlbəttə bu yaxşı bir hal deyil. Çünki Şuşanı Pənahxan Cavanşir, Sarıcalı Pənahxan Cavanşir, yəni sıfırdan, boş bir yerdən təsəvvür edin, bu masa, boş bir masanın üstündə bir paytaxt qurdurdu. Qarabağ dövlətini, xanlıq dövlətini yaratdı və üçüncü paytaxt olaraq oranı saldırdı. O salqayanın üstündə olduğu üçün, daha təhlükəsiz olduğu üçün. Və o nə elədi? Təsəvvürün, ilkin dönəmdə Şuşada 16 məhlə, ilkin dönəmdə 16 deyil, təsəvvürün, 3-dən, 1-dən, 3-dən filandan başladı. Amma ilkin dönəmdə xan imarəti, xanın imarətləri, məsələn, özünün, qardaşının, nə bilim kiminin, övladlarının, vəzirinin, vəkilinin, əyanlarının yerləşməsi, məscidin tikilməsi, indiki Gövhər Alan məscidinin təməlini qoydu Pənahxan Cavanşir. Və sonra nə elədi? Bir şəhərin yaşaması üçün orada nə olmalıdır? Orada təkcə əyanlar, aristokratlar, nə bilim kimlər ola bilməz. Təkcə idarə edənlər ola bilməz. Sənətkarlar gətirdi. Təsəvvür edin, orada Ərdəbil məhləsi vardı, Təbriz məhləsi vardı, Saatlı məhləsi vardı, Qazaxlı var idi, nə bilim kim vardı, kim vardı. Bütün o tərəflərin, məsələn, Şuşa ümumiyyətlə qəlbə əhalidən yığılmış, yığma komandadır. Şuşa, bugün özünü Şuşa yerli hesab edənlər, məsələn, mən özümü Şuşalı hesab edirəm, mənim də köküm Ərdəbildən gəlmədi. O babalarım 250 il bundan əvvəl, 1750-ci ildən sonra, 47-ci ildə salınıb Şuşa qalası, o vaxtlar xanın dəvəti ilə gəliblər. Gəl, sən mənim vəkilim ol, gəl, sən mənim vəzirim ol, gəl, sən sənətkar, bu məhlə sənin burada boyaqçı, dabbaq, nə bilim ki, nalbənd, nə bilim, nə. Bunlar xüsusi bir proqram, bir möhtəşəm ağılla qurulub. Şuşa Nəcib Qızlar Gimnaziyası deyib ki, orada ancaq Azərbaycanı tanınmış aristokrat soyları yerləşdim. Xeyr,
ve şükür Allah'a indi çay istakraflar da yoktu meydanda. Elita var, sonradan zenginleşmiş elita. Onlar da şehir ucur olmur. Şehir her şeyiyle, her cür zümresiyle, küçə süpürənliyle, bakkalıyla, hamamçısıyla, ne bileyim, ayakkabıçısıyla, pinəçisiyle, şehir her şey bazarçısıyla olur. Ona göre de Şuşanın indiki halı, indiki insanların gümanları var, Şuşa ve Qaliqarxlarında falan. Bunlar müvəqqətidir. Bunlar olabilir bile iddialar olsun. Birinci yanlış iddialardır, eğer varsa, buna da emin değilik, bu sadece söz söhbətdir ki, gəzir. Ama ikinci de olmuş olsa bile yanlışdır. İnsan ömrü ne kadardır? Zaman böyle bir elini çekir, yelini estirir ve her şeyi kaydasına düşürür. Ümumiyyətlə, ədalətli köç olmazlığına inanırsınızm ki, o köçdə də belə bu cür fərq qoyulmasın, necə ki, indi səfərlər zamanı fərq qoyulur? Məcburən o cür olacaq. Məcburən. İndi bəlkə indi bir başqa bir düzəndir. Bəlkə indi qruplar gedir. Daha çox seçim kimin əlindədir o seçim, bilmirəm kimin əlindədir o seçim. O seçim edənin də bilmir yaxı kimdir. Hansı mərhələdədir? Hansı dərəcədə hakimiyyətə yaxındır, kimin sözünü icra edir, yəni biz onları bilmirik, biz qaranlıq pərdə, bağlı qapı arxasında baş verən işlərdə onları bilmirik. Amma bütün hallarda doğru olanı yapacaqlar, buna əminəm, doğru olanı yapmaq zorunda qalacaqlar. Çünki başqa cür şəhər olmaz, başqa cür olmaz. Mühüm olan Azərbaycanın Qarabağın bu işğaldan edilməsi, məsələsində o siyasi hərbi proseslərin qaydasında düzgün getməkdir. Bu prosesə Türkiyənin daha yaxınlaşmalıdır. Bunlar qaydasına düşsə, yəqin ki, qalanı da qaydasına düşəcək düşüncəsindəyim. Təşəkkür edirəm, Mehriban xanım. Çox sağ olun. Mən təşəkkür edirəm. Siz sağ olun.